Arzu halda ol, sen qadan alım, gözəl qardaşım. Evin şen olsun, ay görməli. Sağ ol, qadan alım, Arzu. Bir günləri sən mənim gözəl, öz evimdəsən, qardaşın evimdəsən. Elə ürəyimizə gəldi, mənlər bir əsas yerə toxundun ki, yəni bir şehir toxundu, pisib gəldi, təv gəldi, sənə deyə qoy çəkəcəm. Mən də deyirəm ki, ustamız Allah rəhmət eləsin ki, cəmi ölənlərə. Talih de bizim dostumuz da, aşık alın səcərələrindən. Bəli, bəli, bəli. Allah onu da korusun, Ali babanı da korusun. Ustadlara rəhmət, işlənlərə can sağlığı. Qoca dünya çoxun yola salıbdır. Kösən kösür, kösməyənlər kösəcək. Qafil bugün içmə əcəl şərbətin. İçsən içir, içməyənlər içəcək. Necə oldu var üçün qanlar tökənlər? Şirin canın al qumaşa bükənlər, unutmasın şərmi xata əkənlər, içən bitib, içmənlər küçəcək. Yazıq alır, nətə düşdür həvəslər, sərraf olan sesər qızılı mislən, arif olan kəslər yaxşını pislən, sesən sesif, arzu xalda olur, ses mənlər seçəcək. Sağ ol İlqar müəllim, elə mən bu dəqiqə bu videonu sazımız sözümüzün bütün qrup üzvlərinə göndərəcəm. Hamısını salamlayırıq İlqar müəllimdə. Mən də sağ ol verirəm. Qrup üzvləri hamısı bizi bir üzvü öpər. Hamısı təşəkkür edirəm. Oldu. Sağ olun. Sağ olun. Təşəkkür edirəm.